Salamlar, sual 4-ün həllinə baxırıq. Gəlin ilk öncə A və B çoxluqları üçün bir Venn diaqramı çəkək. Bu Venn diaqramında biz bu çoxluqların sadəcə olaraq saylarını qeyd edəcəyik. A və B-nin kəsişməsinə 4 verib. Venn diaqramında qeyd edirəm. NB bərabərdir 2 vurulsun N A-nın B-dən fərqi. B-nin A-dan fərqini bir X ilə götürürəm. A-nın da B-dən fərqini bir Y ilə götürürəm. Bu zaman NB bərabər olacaq 4 ilə X-in cəminə. N A-nın B-dən fərqi isə bərabər olacaq sadəcə Y-a. Bizə verib ki, NB bərabərdir 2 vurulsun N A-nın B-dən fərqi. İndi gətirib yerinə qoysam, mən NB-ni götürmüşəm, 4 üstə gəlsin X bərabərdir 2 vurulsun. A-nın B-dən fərqi nə isə Y yazacam. 4 üstə gəlsin X bərabərdir 2 vurulsun Y-a. Aha. Sonra nə deyir? B-nin A-dan fərqi 6-dır. B-nin A-dan fərqi bərabərdir X ilə götürmüşdüm, yəni X-ə bərabərdir. Sayını da verib 6. Deməli, X 6-dır. Gətirib bu ifadədə yerinə yazsam, 4 üstə gəlsin 6 bərabərdir 2Y-a. Y-ın da qiymətini tapsam, 4 ilə 6-nın cəmi 10. Onu da 2-yə bölsək, deməli, Y-ın qiyməti olacaq 5. Y bərabər oldu 5-ə. Venn diaqramında qeyd edə bilərəm. Y bərabərdir 5-ə. Bizdən NA-nı istəyir. NA bərabərdir Y-la 4-ün cəminə. Y üstə gəlinsin 4. Y-ın qiymətini 5 tapmışdım. 5 üstə gəlinsin 4, 9. Deməli, A-nın qiyməti olacaq 9. Cavabımız da B variantı.